He, Serhoş oldum. Niye sana aşık oldum? Sen hayalsan yoksa gerçek. Eşk odumda yanan nenem, derdin beni öldürecek. Faik Bey, 29 dekabr doğum gününüzde konsert vereceğinizi sevenlerinize söz vermiştiniz. Ben her şeyin elasını severim. Perfeksiyonist deyilir buna. Mükemmelini severim. Ben anladım ki bu yıl istediğim keyfiyyatı alabilmərəm. Kal, na, tamam iş təhvil verməkdənsə, düşündüm ki bir yıl gözləsə, faciə kimi bir hadisə baş verməz. 2015-də istediğim keyfiyyatda onu təhvil verim. İnşallah yüzümüzə gələn bax, bir neçə gündən sonra yeni ilə qədəm basacaq. Mütləq konsert olacaq. Xalq artisti son zamanlar keçirilən konsertlərə də tamaşaçı gözüylə baxdı. Mənim bir tamaşaçı kimi mövqeyim var. Sənətimi bir kənara qoyaq. Sənətdə olan mərtəbəmi bir kənara qoyaq. Mən konsertə gəlib istirahat etməliyəm. Mənən istirahat eləməliyəm. Ruhən istirahat eləməliyəm. Fiziki olaraq istirahat eləməliyəm. Bunu təmin edənlər varsa, deməli Azərbaycan tamaşaçısını düşünənlər var. Belələrinin də sayı azdır. Yəni 10 nəfərlə deyil. Yəni 10 nəfər konsert keçirdi, onu da uğurludur demək olmaz. Cənab Ağayev, 29 dekabrda daha bir yaşınıza qədəm qoyursunuz. İllər ötdükcə arxaya baxıb məyusluq hissi yaşamırsınız ki? Pasport yaşım 2 gün sonra 43 olacaq. Psixoloji yaşım yəqin bilmirəm bir 56-60 olar. Amma özümü neçəyə hiss eləyirəm, bilmirəm, qalmışam haradasa 26-27 arasında. Ona görə mən yaşın keçməsini hiss eləmirəm. Yaşın keçməsini hiss edərək təşvişə düşənlər kimdir? Ay, nə isə çatdırmaram, ay, vaxtı keçdi nə isə. Mən elə gər ki, maşallah, Allah'a minşkür, şanslarımı əlimdən almayıb. Bəs doğum günündə sənətkarın gözlədiyi təbrik var? Ən gözlədiyim və yeganə gözlədiyim təbrik anamdandır. Yəni, demirəm ki, qalanları mənim üçün əhəmiyyət kəsb eləmir. Qardaşlarım var, qardaşlarımın ailəsi, ailə üzvləri var, yaxın insanlarım, işçilərim var, heyranlarım var, hansılar ki, harada da olsa mənə tapıb hədiyəmi çatdırırlar. Amma məni belə səhər tezdən oyanıb düşündürən, bircə odur ki, 29-u misal üçün oyanıb deyəcəm ki, mama nə vaxt zəng eləyəcək, mama nə vaxt gələcək, mama nə hədiyə hazırlayıb. Əziz anam, şirin sözlü anam, qəlbini kövrək eşqin solmaz bahar. Mən iki dəfə həyatımda ad günümü belə təmtərahla, böyük məkanlarda, həmkarlarımla bərabər keçirdim. Heç kimin xətrinə dəyməsin, mənim dediyimi, indi deyəcəyimi onlar da keçiriblər. Mənim fikrim qalır qonaqlarda. Bu mənim öz ad günüdür, mən istirahat eləməliyəm. Mən düşünməməliyəm ki, hansı bir həmkarımın yeməyi vaxtında mı verildi, ətrafında onun xoşuna gələn insanlar mı oturub, o özünü necə hiss eləyir, mən təbiətən belə insanam, yəni qonağım varsa onu düşünürəm. Ona görə elə ad günlərdən mən qaçıram. Ona görə ad günləri adətən çox balaca bir heyətdə 15-20, maksimum 30 nəfər arasında keçirirəm və heyət də demək olar ki, dəyişmir ildən ilə. Maksimum yeniləri gələ bilər, köhnələri getmir, minşkür. Köhnələri gedirsə deməli, lazım deyilmiş Allah-u Teala. Vaxtında onları belə ayırır. Mənim həyatımda hal-hazırda 3 dostum var. Onlar da illərin sınaqdından keçib və nə yaxşı ki, onlar o siyahıda Allah-u Teala qoruyur onları. Yaxşı, bəs Cənab Ağayev dostlarını hansı cəhətlərinə görə seçir? Dürüstlük, sadiqlik, yəqin mənim kimi dərzi olmalıdır həm də. Yəqin. Həmən də var, düzdürdük demək olmaz. Yəqin ki, başqa bir təəssürat yaradıram. Amma bu olmalıdır insan. Misal üçün biz yayda yarım saatin ərzində yaxınlarıma zəng elədim ki, Gürcistana getmək istəyirəm istirahətə. Həyatımda ilk dəfə idi ki, mən hazırlaşmamış getdim. Bu insanlar da yerindən, yurdundan qopub mənlə bərabər getdilər. Bax, o dəli soğuluğu deyirəm mən, o mənada. Yəqin, hə, amma ən vaciblisi dürüstlük və sədaqətdir, vəfalı olmaqdır. Yəni, mən Faiq Ağayevin dostuyam deməməlidir mənim insan, mənim yaxınım. Mən Faiqin dostuyam söyləməlidir. Faiqi də tanıyan İnanmıram ki, onun dostu ondan imtina eləsin. Ad günüm gəlir, qoy biraz özümü tərifləyim.
Təriflərə layiq olan Faiq Ağayevin dostu olmaq istəyənlər onun bu tələblərinə diqqət yetirsələr yaxşı olar. Biz isə xalq artistimiz Faiq Ağayevə bol uğurlar diləyirik. Doğum gününü də bu başdan, ürəkdən təbrik edirik. Hind rəqslərinin peşəkar ifaçısı Oksana Rəsulova yeni klipini təqdim elədi. Amma bu dəfə Oksana hind rəqsi oynamadı. O, sarı gəlin oldu. Hind rəqsinin kraliçası Oksana Rəsulovanı bu dəfə milli geyimdə görəcəksiniz. Oksana milli rəqs paltarı geyinib sarı gəlin oldu. Sarı gəlin ümumiyyətlə çox rəqqasələr oynayıb, xalq artistlərindən tutmuş, yəni ki, adi bir rəqqasələrə qədər oynayıblar sarı gəlini, amma yeganə mən oldum ki, yəni onu ekranlaşdırdı. İdeya mənə məhsul edir ki, yəni bu mənim birinci işimdir ki, harda ki, mən Azərbaycan rəqsini, Azərbaycan milli xalq musiqisində, hansı ki, tarixi olan xalq musiqisini mən ekranlandırmağa çalışdım və ekranlandırdım da. Ondan da sonra işlərim olacaq, çünki bu belə bir cipoçka olacaq məndə, bir neçə xalq musiqisi, hansı ki tarixi var, mən istəyərim ki onu ekranlaşdırım ki təbliğ etdirmək üçün çox gözəldir, yəni bunu ayrı ölkələrdə gördüyünüz kimi titrlarda hamısı ingilis dilində idi, çünki Avropa və Aziya ölkələrinin üçün yaxşı bir materialdır ki, hansında ki Azərbaycanın mədəniyyəti, kulturası, bir rəqsi də var idi orada, tariximiz də var idi orada, milli geyimimiz də var idi orada, xalça da var idi, Qarabağ atı da var idi orada. Oksana yəqin yadındadır. Sarı gəlin mövzusuna Abbas Bağırov və Aqilim Quliyev də müraciət eləmişdi. Maraqlıdır, niyə bu klipi Aqilə həvalə eləmədin? Mən o klipə baxdım, orada sporlu vəproslar yarandı. Çünki Alban kilsəsində deyəsən çox çəkilişlər olmuşdu orada. Bəyənməmişdim, yox, bizim janrımız tamamilə başqadır. Mən Aqillə işləməmişəm. Mən onun əl işlərini görmüşəm, amma onunla işləməmişəm. Mən bilmirəm, o çətin insandır işdə, yoxsa necə. Oksananın sarı gəlinə sevgisi çoxdan var. Hətta illər öncə Təranə Vəliyevanın sarı gəlinə ithaf elədiyi klipində də Oksana çəkilmişdi. Avazını, ahəngini pozdular, sözlərini başqa səmtə yozdular, azmış kimi. Sarı gəlin Oksananın anası Rəhnumə xanımın da qəlbinin sarı simlərini titrədən mahnılardandır ki, təqdimatda o göz yaşlarına hakim ola bilmədi. Bu mahnını mən çox sevirəm. O evdə də eləyəm. Çox özdə, çox canlı belə yaratdı. Öz qızım, mən demişəm, mən bunun tamaşaçısıyam. Gecə gündüz harda olsa tapıram, bərəqləyirəm. Milyon dəfə baxmışam. Onu axırıncısına internetdə baxın, o qalib gəldiyi anları. Hər dəfə ürəyim darıxır, deyirəm, Allah qoru mənim balamı. Hamısı ona işləyənləri, hamısı. Oksananın klipindəki tərəf müqabili hazırda Xəzər TV-nin Həyat Sənə Qəribə Sən serialında çəkilən İlqar Musayevdir. Bu mövzuya, sarı gəlin mövzusuna sevərəkdən varam, 2.50. Çünki bu sarı gəlin mövzusu biraz başı bəlalıdır. Balabanın ifasını işləyirsiniz də. Bu balabanın özü elə nə qədər başı bəlalar çəkdi. Bunların yəni bizim olduğunu təsdiq eləmək və belə bir proyektdə işləməyə dedim canla başla. Özümdə də bir sual var. Axı Oksana hind rəqsləri eləyir. Sarı gəlin necə olacaq? Rəqqasə Oksanadan rejissor Kənan Musayev, operator Elmir Süleymanov da ağız dolusu razılıq elədilər. Oksana belə deyək də, yəni çəkiliş meydançasında şey deyil, yəni yorulan bir insan deyil. Müğənnilərin bir çoxunda belə bir şey var, yəni kapriz var.
ay mən bunu eləməyəcəm, ay mən bunu eləməyəcəm, ay mən yoruldum, ay mən, ay nə bilim bu olmaz, bu Oksanada bu yoxdur. Bəzi kişi müğənnilərindən çox qeyrətli bir xanımdır. Çəkiliş meydançası qurulan zaman Oksana da bizim yanımızda idi, hətta bu qədər. Yəni mən gözləyim, siz qurun, mən gəlin, belə şeylər yox idi. Oksana Rəsulovanın bu fərqli işini alqışlayıb, onu təbrik eləyib, ardı gəlsin deyirik. Hər kəs kimi Könül Kərimova da bayram hazırlığındadır. Müğənni yeni il planlarını Starlife-a danışdı. Bayram qabağı Könül Kərimova kameramıza tuş gəldi. Müğənnini sorğu-suala tutduq. Görək Könül xanım yeni ili harda və necə qarşılayacaq? Həmişə evdə keçirtməyi sevmişəm. Və düşünürdüm ki, bu il bəlkə də gedərəm başqa bir harasa, başqa ölkəyə. Onu da deyəsən eləyə bilməyəcəm. Mənim oğlum əskərdir, yəni hal-hazırda bütün əskərləri Tanrı qorusun. Deməli, bayramı əskərlərlə birgə keçirəcəksiniz. Mütləq, yəqin ki, mütləq öz evladımla, öz əskərlərimizlə yeni ili qarşılayacaq. Könül xanım, bayramda sizə necə bir hədiyə verilməsini istəyərdiniz? Ürəyinizdən keçən hədiyəni deyin ki, bayram günü sizi sevən insanlar bu fürsətdən yararlana bilsin. İstəyirəm, həmişə gülən mənə qarqız hədiyə eləsin. Yəni, mən nə vaxt baxanda, bəli, görüm ki, elə o gülür. Heç vaxtı o gülüşü, o təbəssümü mən o hədiyədə görüm. Deyəsən, xanım sənətçinin son günlər gülüşə çox ehtiyacı var. Var, deyəsən, var. Yəni, o, bilirsən, bir insan ki, hər şeyə tez qapılır. O üzə istəmərəm hər şeyə qapılım. O da ki, öz əlimizdə deyil. Ona görə istəyirəm ki, elə o nə problemim olur olsun, istəyirəm ki, gülüşlə ötüm keçim. Könül xanım, arzu eləyirik ki, 2015-ci ildə hər zaman iziniz gülsün. Yenə də bayramınız mübarək olsun, hamınızı öpürəm. Sağlam şuur və gözəl ürək, qəlb arzu eləyirəm hər kəsə. Ürəyiniz, əməliniz ən başlıcası təmiz olsun, düz olsun. Azərbaycanda yüzlərlə heyranı olan Murad Boz Bakıya gəldi, amma bu dəfə müğənni kimi yox. Sevənləri onun aktorluq məharətinin şahidi oldu. Hadi inşallah, siz də bəyənərsiniz. Türkiyənin sevilən müğənnisi Murad Boz yenidən Bakıda. Məşhurun bu dəfə gəlmə səbəbi konsert yox. İkinci baş rolu ifa elədiyi Hadi İnşallah filminin Bakıda keçirilən qala gecəsidir. O paytaxta tərəf müqabili Buşra Pekinlə birlikdə təşrif buyurdu. Pekməz, həyatımın aşkı, çocuklarımın babası. Babamın damadı. Sevənlərin alqışı ilə baxış zalına yollanan Murad Boz və Buşra Pekin filmi izlədikdən sonra mətbuat qarşısına keçib sualları cavablandırdılar. Əlbəttə ki, ilk sual Muradın ilk aktyor işindən təəssüratları ilə bağlı oldu. İlk deneyimdir, o çox zor bir şeydir. Amma təbii ki, seyircilərin, yəni sizlərin tepkisi benim üçün esas qıstas. O yüzden sizlerin böyle mutlu olduğunu görmek, Türkiye'de de öyle keza filmimiz çok ilgi gördü. Bu ilgi karşısında tabii ki mutlu olmak elde değil. Biliyorsunuz şarkıcıyım ben. Öyle mi? Evet, şarkı söylüyorum. Kendimce filmde izlediniz nasıl şarkı söylediğimde duydunuz mu? Muhteşem de değil mi? Yarına kaldı şarkılar aman, bu yaraya deva değil zaman. Öyle bir sahne yoktu normalde. O son anda orada orada gelişti. Değil mi? Evet. Başka bir sahne, yani başka değil de aynı sahneydi ama orada öyle bir şarkı söyleme durumu yoktu. Ne yapıyorsun sen ya? Tutmuyorum. Murat'tan biz bir şeyler bekliyorduk. Güzel bir şeyler çıkacağını hissediyorduk ama bu kadarını beklemiyorduk. Sizlerin huzurunda ben ona bir kez daha teşekkür ediyorum. Rica ederim. Utandırmayın.
Büşra Pekin de Murat Boz'la bir filmde rol almaktan çok memnundu. Murat Boz çok özel bir insan her şeyden önce. Sanatçılığından önce çok güzel kalbi olan, çok güzel enerjisi olan birisi. Onu yakından tanımak çok daha mutluluk verici oldu.